3^2/x-5 = 7^2/5-x tənliyini həll edin. Məcəlləri bir tərəfə, məlumatları bir tərəfə keçirdərək misalımıza baxaq. 2/x-5 - 2/5-x = 7-3. Məxrəcləri bərabərləşdirə bilərik, belə ki x-5 və 5-x qarşılıqlı əks ifadələrdir. Deməli, x-5 olduğu kimi saxlayıb, lakin 5 - x-in yerini dəyişsək, burada işarəni dəyişərik. 2 bölünsün x - 5 olar və qarşıdakı mənfi işarəni isə biz müsbətə dəyişərik. Cavab 4'dür burada. Deməli, məxrəclər artıq bərabər olduğu üçün sürətləri toplayaraq yaza bilərik ki, bərabərdir 4. 4-ü nəyə böldükdə 4 düşər? Əlbəttə ki 1-ə. Deməli x - 5 ifadəsi 1-ə bərabər olmalıdır. Buradakı nisbin 6 olduğunu alırıq. Deməng doğru cavab 6 olar.